Azərbaycan ordusunun şəhid olan hərbi qulluqçusu torpağa tapşırılıb. Biqazın 10 az istinadən məlumatına görə, ötən gün şəhid olan Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Mayor Aqil Omarovun nəşi Qax rayonuna gətirilib. Mayorun nəşi rayon mərkəzində böyük izdihamla qarşılanıb. Şəhidlə vida mərasimi onun boya başa çatdığı Lələpaşa kəndindəki evində keçirilib. Daha sonra şəhid 12:00-da Lələpaşa kənd qəbristanlığında dəfn olunub. Xatırladaq ki, ötən gün ermənilər cəbhə xəttində atəşkəs rejimini kobud surətdə pozmaqla növbəti dəfə təxribat törədib. ATƏT-in Minsk qrupunun həmsədrlərinin Respublikamızda səfərdə olduğu bir vaxtda mayın 30-da səhər saatlarında cəbhənin Ağdam rayonu istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən Azərbaycan ordusunun hərbi qulluqçusu Omarov Aqil Akifoğlu şəhid olub. Allah rəhmət eləsin.